Ədəbiyyatda harada olmağı, bunu biz neçə dəfə təkrar etmişik bütün ictimaiyyət üçün. Azərbaycanda seçki siyasına vətəndaşın düşməyi üçün son bir ilin 6 ayını yaşadığı ünvan əsas götürülür. Bu qeydiyyat sözünü bir dəfəli yadınızdan çıxardınız. Başa düşürsünüz, seçki məcəlləsinin tələbi var. Qeydiyyatla salınsa pozuntu ola bilər. O axırıncı harada yaşadığı yerin 6 ayı demək orada yaşamalıdır. Bax, orada demək siyahıya salınır. İndi burada yoxlanıbdır ki, bəli, o vətəndaş həmin demək məntəqənin seçki siyahısındadır və orada yaşayır. Əgər kimdəsə onunla bağlı şübhə yaranırsa, onda o vətəndaş, bəli, bu aidiyyət orqanından sənə də arayış almalıdır. O arayış da mənə də verilən demək, məlumata görə var. Çıxanda istəyirsiniz, baxa bilərsiniz.